Xəbər verdiyimiz kimi, Tərtər şəhər 2 saylı orta məktəbin qarşısında 2 məktəbli arasında dava olub. 9-cu sinif şagirdləri arasında düşən mübahisə zamanı onlardan biri digərinə yumruqla xəsarət yetirib. Hadisədə vəfat edən şagirdin görüntüləri sosial şəbəkələrdə yayılıb. Hadisənin baş verdiyi məktəbin direktoru detalları danışıb. O bildirib ki, hadisə dünən baş verib. Şagird Əliyev Aslan 2 dərs məktəbdə olub, daha sonra tənəffüsə çıxıb və məktəbə qayıtmayıb. Sonra xəbər gəldi ki, vəfat edib. Vəfatın səbəbi məlum deyil, araşdırılır. Direktor bildirib ki, insidentdəki digər şagirdlə bağlı məlumatı yoxdur.